İranın bir neçə şəhərində, o cümlədən Tehran, İsfahan, Həmədan, Rəşt və sair şəhərlərində artıq 3 gündür ki, etiraz aksiyaları keçirilir. Etirazlar Qasım Süleymanın posterlərinin cırılması ilə müşayiət olunur. Nümayişçilər İnqilab Keşikçiləri Korpusuna aid hava müdafiə sisteminə məxsus raketin Ukrayna təyyarəsinin vurulmasına etiraz ediblər. Etirazlar ilk olaraq Tehranın Əmir Kəbir və Şərif Universitetlərinin tələbələrinin etirazı ilə başlasa da, axşam saatlarında İranın başqa şəhərlərində də nümayişlər keçirilib. Ukrayna hava yollarına məxsus təyyarənin vurulması nəticəsində həyatı itirənlər arasında Şərif Universitetinin azı 6 tələbəsi olub. Sosial mediada yayımlanan videolar Təhlükəsizlik Qüvvələrinin Əmir Kəbir Universitetinin önündə tələbələr dağıtmaq üçün göz yaşarısı qazlardan istifadə etdiyi müşahidə olunur. Həmin görüntülərdə həmçinin etirazçıların ötən həftə ABŞ-ın hava hücumu nəticəsində öldürülən İranın Qüds Qüvvələrinin komandiri General Qasım Süleymaninin böyük plakatının yırtdıqları da göstərilir. İRNA Xəbər Agentliyi bildirir ki, Tehranda yüzlərlə insan həmvətənlərinin ölümü ilə nəticələnən Ukrayna təyyarəsinin qəzaya uğramasını gec elan olunmasına etiraz olaraq paytaxtın əsas universitetləri qarşısında Hafiz İnqilab və Azadi küçələrində aksiya keçirib. Videolarda etirazçılar hökumətin əleyhinə şüarlar səsləndirərək ölkənin silahlı qüvvələrinin Ali Baş Komandanı Əli Xamneyinin istefaya getməsini tələb ediblər. Etirazçılar həmçinin Süleymani qatildir, rəhbər də xaindir şüarlarını səsləndiriblər. Etirazçı tələbələr onlara qarşı hücum edən təhlükəsizlik qüvvələrini şərəfsiz çağıraraq qarşılıq veriblər. Tehran Universitetinin tələbələri tərəfindən vilayəti fəqih əslində ölüm olsun, Xamneyi qatildir, vilayəti batildir kimi radikal şüarlar səsləndiriblər. İran parlamentinin nümayəndələr palatası bazar ertəsi günü İnqilab Keşikçilərinin baş komandirinin iştirakı ilə gizli iclasının keçiriləcəyini açıqlayıb. Həmin iclasda ölkədə baş son hadisələr müzakirə olunacaq. Bir şərəf, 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 bir şərəf.